uşaqlar, hər vaxtınız xeyir olsun. Bugün sizlere ədəbiyyatdan bir sınav təqdim edəcəm, qəbul tipli. Çalışın bu sınavı işleyin. Cavabları sonunda yer alıb, oradan yoxlaya bilərsiniz. Bu sual biraz uzaq, yaxın düşdü, biraz uzaqlaşdıraq, tam düşsün, bəli. Başlasam ki, tarixdən də bu tip videoları paylaşın və axşama doğru alınsa, qəbula son 7 gün qalmış, nələr etmək lazımdır, hansı mövzuları yenidən təkrar etmək lazımdır. Elə bir tip video çəkib paylaşacağım. Ümid edirəm ki, faydalı olar sizə də. Hər hansı bir sualınız olarsa isə şərh bölməsinə yaza bilərsiniz. Çalışsam ki, cavablandırım. Çalışın. Qəbula son 7 gün qalmış. Elə bu videoda da müəyyən qədər sizə məlumat verim ki, 2007-dən 2022-yə qədər bütün qəbulları işləyin və OTK sınaqlarını işləyin. 2022-yə qədər olan nə qədər OTK sınaqları varsa onları işləyin. Bir də ki, 2006-2022 arası olan DİM sınaqlarını işləyin. Bunları tövsiyə edə bilərəm sizə. Ümid edirəm ki, faydalı olacaq. Həqiqətən də bunun faydasını görən abituriyentlər var idi qəbulda. Bu da sizin cavablarınızdır. Ədəbiyyat buradan, bu tərəfdən başlayır. Bəli, cavablarınızdır. Qəbulda təkrar suallar da olur ona görə. Oldu uşaqlar, özünüzə yaxşı baxın, sağ olun.